Mən Azərbaycanlıyam. Salam əziz dostlar, statın son efirdədir. Fəxri ad və mükafatlar haqqında danışacağıq. Studiyamızın qonağı isə ölkənin ən titullu xanımlarından biri, millət vəkili, jurnalist, xalq yazıçısı, ssenarist, dövlət mükafatı laureatı, şöhrət ordenli, daha nələr və sonunda həm də gözəl bir xanım Elmira Axundovadır. Elmira xanım, xoş gəlibsiniz. Salam əleyküm, çox sağ olun. Mən sizin titulların hamısını sadalamadım təbii ki. Bu ayrı-ayrı tədbirlərdə özünüz necə təqdim olunmaq istəyirsiniz? Tədbirlər də cürə-bəcürə olur. Belə tədbir olur ki, jurnalistlərin əhatəsindəyəm. Mən onda əməkdar jurnalist özümü təqdim edirəm, əməkdar jurnalist kimi. Hansı, ya da dövlət tədbirlərində kimsə, məsəl üçün, məni təqdim edəndə deyir ki, dövlət mükafatı laureatı, çünki kitab, məsəl üçün, təqdimatında ya söhbət Heydər Əliyev haqqında kitablardan gedirsə, deyirlər ki, bax, bu kitaba görə dövlət mükafatı alıb. Amma əlbəttə ki, axırıncı mənim təltifim mənim üçün ən məsuliyyətli, ən əzizdir, ən qürur vericidir. Bu da mənə cənab prezident tərəfindən keçən ilin mayında xalq yazıçısı titulun almasıdır. Və əlbəttə ki, hər yerdə istərdim ki, ilk növbədə bu titul yada salınsın. Elmar xanım, hər bir ad, mükafat hansısa əziyyətin bir nəticəsi, bəhrəsidir. Hansı hissləri keçirirsiniz, hansısa adı, mükafatı layiq görüləndə? Heç göz yaşları olub bu? Hə, xalq yazıçısı alanda mən gözlənilmədən oldu mənim üçün və çox xoş oldu. Mən təqdimat mərasimində qaqras mənim haqqımda balaca bir miniatür kitabı təqdim edirlər. Birdən gözlənilmədən zəng çalındı və jurnalistlərdən biri mənə bu xəbəri verdi. Əlbəttə ki, sevincimdən gözüm yaşardı hətta. Hədəfiniz varmı, hansısa mükafatı ad almaq? Mən tam razıyam və çox xoşbaxt insanım ki, dövlət məni belə yüksək qiymətləndirib, cənab prezident yüksək qiymətləndirib. Özü də həm Heydər Əliyev tərəfindən qiymətləndirmişəm, həm onun layiqli davamçısı İlham Əliyev tərəfindən. Heç bir niyyətim yoxdur ad almaq, amma yaşayarıq, baxarıq, hər şey ola bilər. Heydər Əliyevin adını çəkdiniz. Bu təqdimat silsiləsinə biri də əlavə oluna bilərdi, Azərtacın rəhbəri. Amma o vaxt çox asanlıqla düşünmədən imtina eləyibsiz. İmtina eləmədim, sadəcə dedim ki, mən bir jurnalist kimi hal-hazırda Rusiya və xarici mətbuatında işləyirəm. O vaxtı çox çətin bir dövr idi, 94-95-ci illər və mən çox aktiv jurnalistik fəaliyyətində olurdum. Demək olar ki, prezidentin bütün addımlarını işıqlandırırdım və ona qarşı mənim stereotipləri sındıra bildim. Həm Rus mətbuatında, həm də əsasın Svoboda radiosunda. Və dedim ki, mən orada daha lazımlıyam, orada daha vacibdir mənim üçün olmaq. Çünki məmur hər adam ola bilər, amma hər məmur jurnalist ola bilməz. Yəqin ki, bu axırıncı dəlil inandırdı həm Heydər Əliyevçi, həm onun komandasını ki, onlar məninə razılaşdılar. Heydər Əliyev haqqında bir çox kitablar yazılıbdır. Ancaq mən sizin Şəxsiyyət və Zaman kitabınızı oxumuşam və tam əminliklə deyə bilərəm ki, heç biri ilə müqayisə olunmaz bir əsərdir. Hansı sənədlər toplusu deyil. Burada uzun araşdırmalar, yuxusuz gecələr və ən əsası ürəkdən yazılmağı hiss olunur. Mən bu əsərə görə sizə təşəkkür edirəm həqiqətən. Çox sağ olun. Bu əvəz edilməz, dəyərli bir əsərdir. Britaniya parlamentində onun təqdimatı olubdur. Bəli, çox böyük hadisə idi. Niyə məhz Britaniya parlamenti? Belə bir ənənə mi var, yoxsa təklif yanardan gəldi? Təklif İngiltərədən gəldi, çünki Bob Blackman kitabın təsisçi və kitabın
nəşriyyat edilən şirkətlə onlar dostluq eləyirlər. Və ona görə bu kitabı görəndə onda ideya yalandı, Bob Blackman ki, biz bu kitabın təqdimatını Britaniya parlamentində eləyək və Britaniya-Azərbaycan dostluq qrupunun üzvlərini və bizə yaxın parlamentariləri yığaraq belə bir təqdimat keçirdik. Və bu çox gözəl bir ənənədir, istərdim ki, bu davam olunsun. Ondan sonra bizim Avropa-Azərbaycanlıların Kongresinin sədri Sahil Qasımov da bu ənənəni davam elətdirərək Niderland Krallığın parlamentində də bu kitabların prezentasiyasını elədi. Hal-hazırda dövlət səviyyəsində, yüksək səviyyədə biz Türkiyədə hazırlaşırıq. Çünki yenə də mənim üçün böyük hadisədir. Və mən hesab edirəm ki, bu Türkiyə-Azərbaycan mədəni əlaqələri üçün də çox əlamətdar hadisədir. İlk dəfə olaraq çox böyük formatda, geniş formatda, türk dilində, Teas Press nəşriyyatı tərəfindən çox böyük, nəfis şəkildə, çox yüksək səviyyədə 3 cilddən ibarət bir kitab hazırlanıb və o kitabı biz 16 apreldə türk parlamentarilərlə birlikdə, türk siyasi adamlarla, siyasi elitası ilə biz bu kitabın təqdimatını keçirdəcəyik. İlmir xan, bu fəxri adlara bir mənalı yanaşma yoxdur. Yəni, bir çoxları deyir ki, tutaq ki, xaricdə xalq yazısı, xalq artisti adı yoxdur. Ancaq bəzi məqamlar da olur ki, məsələn, deyirlər ki, niyə xaricdə filan şey var, ancaq bizdə yoxdur. Bəli, bəli. Sizin münasibətiniz necədir buna? Normaldır münasibətim. Olmaya da bilər, ola da bilər. Hər şey dövlətdən asılıdır. Bizdə, məsəl üçün, Sovet vaxtında var idi bu adlar, o ənənəni saxladılar. Amma Sovet vaxtında dövlət mükafatı ənənəsi vardı, sonradan olmadı bir müddət. Məsəl üçün, mən o insanlardan idim ki, bu barədə yazırdım və xahiş edirdim dövlətin ki, dövlət mükafatı institutu yaradılsın və bərpa olunsun. Çünki doğrudan dəyərli əsərlər yaranır, dəyərli deməli, layihələr və s. Bunları dövlət mütləq qeyd edilməlidir. Və sağ olsun ki, bu ənənə yaradıldı. Düzdür, bu fəxri adlara görə konkurensiya da var, xoşa gəlməz hadisələr də olur, kimsə inciyir, kimə nə üçün bunu verdilər, bunu vermərlər ya da vaxtında vermirlər. Onlar var. Amma indiki zəmanədə məncə bu lazımdır. Lazımdır. İlk növbədə maddi cəhətdən də yaxşıdır bu bizim... İnsanlar müəyyən motivasiya da verir. Motivasiya verir əlbəttə və onlar maddi cəhətdən, yenə də deyirəm, mən indi özümü demirəm, amma belə insanlar var ki, məsəl üçün, indi əməkdar ya xalq adına görə 150-200 manatacan indi pul alırlar əlavə. Mən üçün, mən bilirəm ki, onlar üçün bu çox yaxşı bir stimuldur. Siz məsələn, özünüz xalq yazısı, şöhrət ordeninə görə hansısa lüqətlər pul alırsınızmı? Yox, bizdə sadəcə xalq yazıçılığa görə deyəsən 150 manat var. Mən bilməm, çünki maaşıma əlavə olunur. Pul ölçüləsi bir şey deyil. Biz Çingiz Abdullayevın təqdim etmə mərasimində olmuşuq. Dedi ki, mən 7 ordin almışam 60 illiyimlə. Amma qiymətli, ən əziz mənim üçün şərəf ordenidir. Çünki səni vətənində sevməsə, vətənində tanımasa, vətənində hörmət verməsə, sən necə yazıcısan? Buna görə mən də bununla tam razıyam. Evinizdə hansısa bir quşa varmı bu mükafatları, diplomları? Yox, mükafatlar polkadadır, şkafda durur. Allah qoysa, mən belə düzəltmək istəyirəm, məndə başqa diplomlar durur. Mənə jurnalistlər tərəfindən verilən diplomlar, mükafatlar, hansı beynəlxalq təşkilatlardan verilən diplomlar belə bir güşə yaradmışam. Amma orden, medal qoymaq məncə təvəzzükürlüqdən uzaq olar. Onlar hələ ki şkafın içindədir. Heç şöhrət ordenini taxıbarsa gedirsiniz mi? Bir dəfə taxmışam. 60 illiyimdə o şöhrət ordenimi taxmışam. İndi ölümdən keçir ki, hərdən harasa gedəndə çox gözəl bir nişan düzəldi bilər bizim dövlətimiz təzədən o xalq yazçılara, artistlərə təzə bir nişan verir. Qabaqlar heç verilmirdi. Xalq, məsəl üçün, mənim həmkarlarım Çingiz Abdullayev ya başqaları alanda onlarda nişan yox idi ümumiyyətli. İndi təzə nişan düzəldilib, hamıda birdir. Məndə də özü çox maraqlıdır. Xalq yazçı nişanı nömrə 011. Deməli, bir. Hə, çox maraqlıdır, 101. Və çox gözəl bir nişandı. Mən, bax, istəyərdim onu taxam, amma yenə də hərdən adam utanır nədəsə. Uşaq vaxtı aktrisa, balerin olmaq istəyibsiniz. Hə. Bugün televiziyada hansı tamaşanı, baleti izləyəndə bir peşmansılıq hissi keçirmirsiniz və yaxud deyirsiniz ki, balerin olsaydım bugün filan
Səhnədə. Səhnəni ifa eləyərdim. Yox, mən artıq 14-15 yaşımda başa düşdümdü, məndən daha balerina çıxmayacaq. Orta bab balerina olacaqdım. Məndən küsürdülər ki, mən gedmək istəyəndə bizdə direktor vardı, Lərxam. O deyirdi ki, nəyə görə çıxırsa, nəyə görə gedir. Bizdə Azərbaycanlı əsrli adamlar azdır baletdə. Çox istəyərdi ki, sən davam elətdirəsən. Lakin mən bildim ki, bu uji məni qan eləmir, mənim üçün maraqlı deyil. O ki, qaldı aktrisalığa, bəli. Onu da 20-22 yaşımda davam etdirmək istəyirdim. Hətta xalq teatrları var idi o vaxtı, yadındadır. O xalq teatrın birində mən baş rolları ifa edirdim. Amma yenə də ədəbiyyata sevgi, filologiya sevgi bütün bu nə deyərlər, gənclik istəkləri üstələdi və mən bildim ki və başa düşdüm ki, filologiya, ədəbiyyat məni çəkib aparır. Amma bu gün dünyada... Və heç də peşman deyiləm. Bir çox siyasilər var, millət vəkilləri var ki, hansısa tamaşalarda geyib ifa eləyirlər. Məsələn, özünüzü hansısa tamaşada, hansısa rolda görürsünüzmü ki, tutaq ki, teatra baxanda deyəsiniz ki, mən bu rolu ifa edə bilərdim. Yox, belə bir istək olmayıb. Amma deyim sizə, həqiqətin anı Ramiz Fətəliyev 8 serialı Serial çəkəndə mən orada öz rolumu özüm ifa eləmişdim. O bu epizodu canlandırıb, özüm də getdim, ondan müsahibə aldım, heç xoşuma gəlmədi mənim öz rolum, ifam. Xoşuma gəlmədi. Milli məclisdə artistlər çoxdurmu? Və yaxud artistlik eləyənlər? Bilirsən, artistlik eləyənlər bəlkə də çox deyirlər, amma diplomatiya, siyasət özü böyük artistlikdir. Yaxşı aktyor olan insan yaxşı siyasətçi ola bilər. Baxın da Ronald Reagan, indi Vladimir Zelenski gedir. O deməli, siyasət böyük aktyorluq bir məktəbidir. Aktyorluğu bacarmaq lazımdır. Yaxşı mənada. Müsahibələrinizin birində Faiq Ağayevin də deputat olmağını dəstəkləyibsiniz. Doğrudan mı Faiq Ağayevdən deputat olar mı? Yox, mən dəstəkləməmişəm. Məndən soruşurlar ki, Faiq Ağayev istəyir Rodibi can atır deputatlığa və ola bilər ya yox. Mən də sual cavab verdim ki, nəyə görə də yox. Xalq artistidir, talantlı uşaqdır və bizdə Amalia Panahova olub vaxtı ilə, Şəfiqə Məmmədov olub deputat, sən özün bilirsən, sənin həmkarların idi. İndi də Zeynəb xanlar var. Heç də ən pis deputatlar deyil, aktiv deputatlardır, həmişə xalqın tərəfindədirlər və mənə elə gəlir ki, xalq içərisindən çıxan, məsəl üçün, insanlar, o da incəsənət, mədəniyyət xadimlərinin problemləri hər an qaldıra bilər. Hadır Əcəbli niyə belə çox söylər? Hadır Əcəbli mənim dostumdur, mənim komitə sədrimdir. Biz onu ilə, bəli, 15 ildən çoxdur bir yerdə çalışırıq və deyim isə çox gözəl insandır. Mən bilmirəm, onu tənqid eləyirlər, bəlkə hərdən ehtiyatsız sözə görə, hərdən... Bilirsən, o pressa çox açıqdır. Həm də çox çətin sahəyə rəhbərlik eləyir, sosial sahəyə. Orada ən ağırlı problemlər biz müzakirə eləyik, həll eləyirik. Baxın, bu yaxınlarda Cənab Prezident bir çox fərmanlar verib. Bilərsiniz ki, vaxt ilə Hadir Əcəbli kimi insanlar, bizim sosial komitənin üzvü olan insanlar bu məsələyi bu və digər formada qaldırıblar. Ona görə Hadir Əcəblinin tənqid olunması mənə elə gəlir ki, ədalətli deyil. Bir sıra fəxri ad, mükafat almış insanlar var ki, sonradan belə deyək də bu adı etimadı doğrultmurlar. Xalq artistləri də var, milli qəhrəmanlar da olur və s. və ilaxır. Sizcə fəxri ada, mükafata layiq görüldükdən sonra insan hansısa komplekslər yaşamalıdırmı davranışlarında, rəftarında? Əlbəttə ki, daha məsuliyyətli olmalısan. Sən sayılıb seçilən bir insansan. Sənə cəmiyyətdə ayrı cür yanaşırlar. Xalq, xalq artisti, xalq yazıcısı, sən bu məsuliyyəti daima hiss eləməlisən, bilirsən. Mən yenə də qayıdıram Çingiz Abdullayevın məsələsinə. Cavan oğlan idi, 45 yaşında xalq yazıcı adı verilmişdi və o dünən bu barədə danışıb. Xeylaq və o deyir ki, mən həmişə o adın ağırlığını hiss eləmişəm. Mən çalışmışam ilk növbədə xalq yazıcısı adını doğruldam. Özümü xaricdə də, burada da belə aparam ki, insanlar məndən küsməsinlər. İnsanlar insanlara mənə görə şey olmasın da, ayıb gəlməsin ki, bu nə danışır, bu necə eləyir, bu necə geyinir. Əlbəttə ki, bütün biz
xarici görünüşə, daxili görünüşə mütləq fikir verməliyik və həmişə də hər an xalqın yanında olmalıyıq. Sizi İrina Xakamadiya mən oxşadıram, yoxsa başqalarına işidirsiniz? Qabaqlar lap çox oxşadırdılar. Çünki lap qısa saçımı qısa eləyirdim və cavanlıqda hətta mən Moskvada işləyirdim axı. Moskvada gedəndə məni şükürcə sal, siz İrina Xakamadiya deyirsiniz. Görürdüm, deyirəm, yox. Görüşmüyorsunuz təsadüfən? Yox, görüşməmişəm, amma çox da deyir ki, çox maraqlı oxşarlıq var idi. Asobinna, deyirəm də, cavanlıqda. Məncə siz daha gözəlsiniz. Çox sağ olun. İrina xanım, çox sağ olun. Studiyamıza gəldiniz, bizə şərəf verdiyinizə görə minnətdaram. Mən də sizə çox minnətdaram. Bu verilişi baxıram. Ümumiyyətlə, ARB-nin verilişlərini və zəhmətini yüksək dəyərləndirirəm. Təşəkkür edirik, sağ olun. Sizinlə də sağollaşırıq, hörmətli tamaşaçılar. Çalışın ki, hər biriniz istedadlı, əməksevər və cəsarətli olasınız ki, uğur qapıları üzünüzdə həmişə açıq olsun. Salamat qalın, gələn həftə görüşənə dək.